ben sizi görmek istiyorum. Yüreğim kaçır sizden öteri. Ramazan niye gelmiyor? Ramazan ama oldu. Açıdan gelmişim, açıdan. Allah sağlık versin. Aslanlığın neyi de yapar? Ama Zerbaycan etsin. Ne deder ki bir milleti 70 yere bölenler var. Ne deder ki rütbe için, şöhret için ölenler var. Ama oğlumu sağır gelsin, ama oğlumu Ramazan'ı. Hayırdır? Hoş geldin. Ya Allah, bayramın mübarek olsun. Yaşadın bu günü de gördük, bu da yapar ben diyeceğim. Anam bundan bu yana çok göreceğiz inşallah. Çok şükür. Yine evinize geleceğiz, bundan çok teşekkür edeceksiniz. 31 Dekabr gelir, Dünya Azerbaycanlıları Hemrəylik günü. Azerbaycanımızın şimalından, cənubundan bir yerde toplanıp görüşen həmvətənlərimizin kliplerinden gördük. 31 Dekabr'ı təbrik deyirik indi de ve programımız olacak bu haqda. Və amma vaxtı öldürmədən mən istərdim ki, təqribən 10 dəqiqə Milli Məclisdə və ya İranın bu İslami Məclisinin haqqında söhbətimiz olsun. Ondan sonra həmvətənlərimizdən eşidək sizin fikriniz nədir? Məclisin haqqında, bugünkü təşkilatçılıq haqqında və s. Bilirsiniz ki, seçkilər İsfənd ayının, yəni İranın Milli Məclisindəki seçkilər ki, İranda artıq ona faallarımız da düz bir loğat işlədirlər, kəlmə işlədirlər. İntixabat yox, intisabat deyirlər. Yəni, seçki yerinə təyinat gəlir. Həmişə rejim bu tipli günlərdən istifadəsini eləyibdir. Güya millət ona səs verir, məşruiyyət qazanır və s. Bu il seçki, bu təyinat çox fərqli bir ildə olur. Əvvəla İran rejiminin üstünə fişar çoxalıbdır. Dünyada rejim məhkum olub. Təhrimlər getdikcə çoxalır. İranın hələ ağır günləri qabağındadır. İçəridə fəsad, içəridə oğurluq bir-bir üzə çıxır. Sipah düşüb o birisinin canına, sulgəralar öz aralarında dav eləyirlər. Bir tərəfdən cənnətinin dediyinə görə istəyir ki, Milli Məclisə təyin olanların listəsini indidən bıçaqlasın, qayçılasın, kəssin, doğrasın, öz adamlarını qoysun. Əhmədinecad öz adamlarını istəyir, sulgəraların arasında dava çox qızğınlaşıb. Eyni zamanda reformistlər, islah tələblər də baykot eləyiblər. Milli faallarımızın da çoxunun nəzəri bəllidir indi, millətdən də eşidəcəyik. Yəni bu Milli Məclisə və ya o seçimə, təyinata, intixabata bir ümid yoxdur, o cür ki görünür. Biz həmişə mövqeyimiz bəllidir. Amma burada biz məsələni bir az daha Azərbaycan baxışından baxmalıyıq. Otla suyun arasında qalma bir məsələ var. Bir tərəfdən diqqət eləsəz, həm rejimdə oyun çıxardır Əhmədinecad məxsusən iki dənə vahid, iki vahid universitetlərdə bəlkə Azəri dili dərs verilə bilər, onun hökmü verildi. Amma bəyaniyyədir qulaq assaz, aldadıcı bir bəyanatdır. Güya istəyirlər, dilimizdə iki kursumuz olsun danışqahlarda. Dəbiristanda, Rahnumaydə, Dəbistanda yox, yəni birinci sinifdən yox. Bəlkə universitetdə, bəzi universitetlərdə iki kurs, onu da universitet gərək qərar verə özü, yıxacaqların universitetlərin boynuna. Qərar verdikdən sonra universitetin programını mərkəzi fərhəngi zəbani farsı gərək belə bir qurumdur. Gərək onu ona nəzarət eləyə. Yəni, farsların nəzarətinin altında, fars dil qurumunun nəzarətinin altında ola bilsin ki, bəzi universitetlərdə ola bilsin ki, iki kurs
Türk Azəri dili, Türkü yox, Azəri yazıblar orada da. Dərs verilsin. Bu da bir hiləkarlıqdır. Həm hərəkətin gücündən qorxurlar, həm hərəkəti anlatmağa çalışırlar ki, seçki qabağı bunu atıblar ortaya. Nə oldu? Bir neçə ildir qaldı. İndi niyə çıxdı ortaya? Ki, bununla bizi anlatsınlar, bəlkə bəzi nümayəndələrə millət geçsin, səs versin, rejimə məşruiyyət qazansınlar. Bu bir. O bir tərəfdən diqqət eləsəz, ələmi məsələsi çıxıb ortaya. Biz burada şəxsi ələmidən danışmırıq. Söhbət şəxsi ələmi deyil. Bu günə qədər qəbul edək ki, seçilmiş, təyin olunmuş, intixab olunmuş, necə adını qoyursunuz, nümayəndələrin içində iki nəfər Azərbaycan milli məsələsini açıq aydın danışıbdır. Biri həmin Herizin ki, indi də məclisdədir. Əhər və Heriz. Biri də Ələmi Təbrizin ki, keçmişdə məclisdə idi, indi də məclisdə deyil. Bunu gərək biz, bunlar vaqeiyyətdir. Yəni, həqiqət budur ki, Ələmi bir-iki dəfə milli məsələ haqqında danışıb. Və ondan sonra biz eşitməmişik. Söhbət bəs həm də Ələmi birinci nümayəndədir ki, Babək qalasına gedib, ora gedənlərdən zimni də olsa difa eləyib. Siyasi zindanilərdən görüşübdür, onlardan müdafiə eləyibdir. Bunlar həqiqətdir. Amma Ələmini hətta əgər biz Azərbaycanın nümayəndəsi kimi millət seçə göndərə Tehrana. Ələmi bir baş, təh başına orada nə iş görə bilər? Demirik görəcək, ha? Nə iş görə bilər? Fərz eləyək ki, tamam Azərbaycan dedi ki, Ələmi gərək ki, məclisə, əslən Ələmi olsun ziddi Cümhur İslamı. Bir nəfərdir. Gedib məclisə nə iş görə bilər? Tək nəfərə orada nə var? Heç ona söz verərlər ya verməzlər. Hətta bu olsa bilə. Söhbət burada Ələmidən getmir. Mən onu demək istəyirəm. Ələminin keçən prezident seçkilərində dövrəsinə yığdığı adamdan bəlli oldu ki, Ələminin özündə də nələr var. Ələminin kampaniyasında kimlər iştirak edirdi? Məyər tanınmış adamlar deyil onlar. Rejimin adamları idi çoxu. Ona görə söhbət burada biz istəmirik Ələminin üstünə gələn. Amma Ələmi məsələsi ilə Azərbaycanlıları sandıq ayağına çəkib milli məclisə seçki məsələsi ilə rejim ola bilmir gəlir. Ola bilsin ki, istifadə eləsin özünə məşruiyyət qazanmağa. Otla su arasında qalmışıq. Budur məsələ. Qərbi Azərbaycanda bəzi şəhərlər vardı ki, ora kimin nümayəndə olması indiyəcən bir hər hansı bir xeyir gətirməyibdir. Gələcəkdə bir sabahda bir gündə bəlkə danışdıq. Bu Əhmədinəcad ki, Ermənistana gedibdi. Buradan elədiyi köməklər bir yana. Tehran Times-ın ingilisi dilində xəbərində biz oxuyuruq. 571 milyon dolar Ermənistana yardım gedir. Sərmayə qoydular. 571 milyon dolar. Qərbi Azərbaycanın nümayəndələrindən bir dənə sualımız var. İndiyəcən Milli Məclisdən 500 milyon dolar Azərbaycanı qərbiyə büdcə ala bilibsiz? Ora İrandır, Ermənistan deyil. O pul da İranın puludur. Sizin pulunuzdur, bizim pulumuzdur. Ermənistanın 570 milyonu Əhmədinəcad gedir, imzalayır, deyir, Nuşican. Hələ bu göz qabağında olandır. Ayrıların biz demirik. Hələ istəyirlər, free zone, necə deyərlər bu? Azad, iqtisadi azad anlaşma imzalasınlar ki, Ermənistanla İranın arasında olan iqtisadi rabitədə gömrük məsələsi olmasın. Azad, gəl, get.
və ümid edirlər ki, 1 milyard dollarlıq alver eləyəcəklər. 1 milyard dollar Ermənistan üçün böyük bir rəqəm üçün. Ermənistanın büdcəsi 3 milyon milyard dollardır. Yəni, Ermənistanı bunlar yaşadırlar. Gəlin görək, Azərbaycanın qərbini yaşadırlar. Təbrizi, Azərbaycanın şərqini, Ərdəbili. Bu nümayəndələr ki, nümayəndə adının gedib orada qohumunu, əqrabasını, onu bunu baxır, özünə baxır, nə bilim, pulunu çoxaldır. Azərbaycan vilayətlərini nə gətiriblər, ustanlarına nə gətiriblər, heç nə. Amma demək fərq eləmir kimin məclisə getməsi iqtisadi cəhətdən. Siyasi cəhətdən Qərbi Azərbaycanda, Urmiyada, Sulduzda, Tikantəpədə şərqidə desək hətta və ya inki Səlmasda, hətta Makıda İran dövlətinin köməyindən ora kürdləri yerləşdiriblər. Kürdlərin ora iddiası var. O şəhərlərdə Azərbaycanlılar təhrim eləyirlər, kürdlər, udalar. Onda biz nə uduruq, nə uduzuruq. Azərbaycanlılar iştirak eləyirlər, Azərbaycanlı gedə Milli Məclisə, nə uduruq, nə uduzuruq. Danışaq bunu, bugün sizdən eşidəcəyik biz. Bu vaxtda bizim fikrimiz açıqdır, amma siz millətdən eşitmək istəyirik. Bu seçkiləri təhrim eləmək kökündən lazımdır, yoxsa seçkilərə dəstək vermək, öz adamlarımızı güya göndəririk eləmək lazımdır. Sizin fikriniz nədir, millət? Danışacaq özümüz də bizim vaxtımız var, bu vaxtda çox verilişlərimiz olacaq, darıxmayın. Amma biz deyirik, o adamlar ki, millətin tərəfindən güya danışırlar, özləri millətdən eşitsinlər. 5 nəfər, 10 nəfər, 20 nəfər nümunədir milli faallar. Vaxtı öldürmədən telefonlarımızı da açıq qoyuruq. İki dənə mövzumuz var. Biri təşkilatçılıq haqqındadır, biri seçimlər haqqındadır. Milli Məclisin təyinatı, intisabatı, intixabatı, seçkiləri, nə adını qoyursunuz? Kim qazanar millətin sandığa getməsindən? Sizlərdən eşidəcəyik. Təşkilatçılıq haqqında fikriniz nədir? Sizlərdən eşidəcəyik. Gəmacın toplantısından sonra, qurultayından sonra inşallah, yenə də biz bəzi müsəlmanlar kimi hər şeyi yıxırıq Allahın boynuna, Allah qoysa. Yox, özümüz eləyəcəyik. Bu təşkilat güclənib, özü qeyri eləyib, sistem yaradıb, ciddi bir təşkilat kimi fəaliyyətinə devam edəcək. Buradan gördüyünüz gəmacdan az olacaq, çox iş görməlidir. Fikriniz nədir? Biz öz mən öz üzv olduğum təşkilatın böyüməsinin tərəfdarıyım. İnşallah ki, bunu da bizim boynumuza böyük bir günah-ı kəbirə yazmasınlar. Ki, gəldi, oturdu, orada gəmacı təbliğ elədi. Seçkilər haqqında fikriniz nədir? Bu siz, deyir, bu meydan, bu bazar, bu meydan, bu qılınc, bu meydan, belə deyək. Buyurun, öz nəzərinizi deyin, eşidək sizlərdən. Söhbətimiz də vardı, telefonlarımızı da alacaq və e-maillərimizi də alacaq. Bir-bir qaydırıq. Xoydan birinci nümrə buyurun, lütfən. Bəli, Xoydan eşidirsiniz məni. Alo, bəli, eşidirik. Bəli, buyurun, eşidirik sizi. Alo. Bəli, buyurun, buyurun. Alo. Bəli, buyurun. Salamünaleyküm. Salamlar, bizdən xoş gördük. Buyurun, sözü deyin. Yorum yaxşı, Əhməd ağa, gecəs xeyir olsun. Hər vaxtınız xeyir, təşəkkür edirəm. Alo, Əhməd ağa, salamünaleyküm. Salamlar, gecəs xeyir olsun. Gecəs xeyir, buyurun. Yorum yaxşı. Sağ olun, sağ olun. Əhvalınız yaxşıdır. Təşəkkür. Əhməd ağa, bağışlayın, mən iki kəlmə istəyirəm sizin xidmətinizə edirəm. Biri bu təşkilat barəsində, siz keçən dəfədə səs qoymuşdunuz ki, təşkilatlamağa nə etməli? Bəli. Bir də dağların barəsində. Qardaşım, mən o gecə düşməsin, indi demək olar 4 nəslidir, vəzifəmizdir. Biz elə o məşruta vaxtından bu Azərbaycan hərəkatı zad olur. Deyək, onu məşrubat deməli. Tarixi nadirində yarıya kimi oxumuşuq. Hələlik bir aydın şəkildə biz bilmirik ki,
kimler var, hansı cəmiyyətlər var, neler deyirlər. Mən o da tədə sizdən, əlbəttə qəbul eləsəm, təşrifimi qoydum oraya ki, bunları bir çağırın, nümayəndələri gəlsin, burada ya millətə danışsın, bu millət görsün kimlərdir. Hətta gəlməyənlərim haqqında nədirlər, nəsidirlər, hardadırlar, məramları nədir, ya bir məsələni ki, araya qorusuz müstəqillik barəsində, təşkilatlıq barəsində, bunların nəzərləri nədir? Hətta eləyə bilərsiniz Facebookdan, internetdən də bunları səsə qoyma halətində, referendum halətində səslərin də millətin nəzərini ora qəbul elətdirəsiniz. Onların nəzərləri. İndi siz orada danışırsınız. Xasıs adama danışdan qardaş, 5 nəfər onların bir adını tanıya bilir. Bir də bir üzr istəyirəm. Onları ləp eləndən mənədir ki... Amma biz axı çox bağışlayın. Biz məsələn, neçə təşkilat burada gəlib danışıb, yəqin siz görməyibsiniz. Biz onları danışdırmışıq özdə 3 saat. Yox, görmüşük. Hamısını, nəzərlərini indi bu istiqlal barəsində bir-bir bunları, məsələn, adam var, elə hər kəs buradan gedib deyir, 4 dənə bığın uzadı, 3 dənə Karoğlu şehrindən, 2 dənə Şəhriyar şehrindən oldu təşkilatdır. Bunları da özüm sənə aydındır ki, məndən yaxdı, bunları kimlər becərir, kimlər verir, hamısını yox, orada iyi oğlanlarımız vardır. Bunların məsələyə baxmam, mən təsib üzündən demirəm, bu Azərbaycan məsələsidir. İrandan başqa eşik dövlətlərindən də var. Siz bunları artıq aydın, millətə belə amət edəcək. Gəlsin ora, ağa mərəm namən nədir? İndi kimlər var, təşkilatın nədir? Və bu mövzularda, məsələn, bayraq haqqında bir-bir olan nəzərlərimiz eşitmədi. 5-6-sı gəldilər, təpki verdilər. Bəli, bu istiqlallıq barəsində sizin nəzəriniz nədir, nə deyirsiniz o hizbinizin, partiyazın, cəmiyyətinizin ya o dadların barəsində nə mənədir? Bunları millət görsün. Sonra da bunların nəzərlərini, indi özləri də qəbul eləməsələ, millətdən burada səsə qoyur referendum üçün, siz burada e-mail ilə internet ilə səsinizi verək orada aydınlaşdıraqsın. Nə istəyiriz, nə istəyirik. Üzr istəyirəm, amma mən demək ki, gənə imkan olsa, siz orada xasalətdə deyirsiniz. Mən elə çox dedim də, yaxdı dərdim, mən o tarixin adını oxumuşuq, elə 5-3-3 tanıyırıq. İmum millət burada qulaqsı, sizin burada böyük hörmətiniz var, sizin burada bunu aydın bilir. Atar rəhmətdəki babi belə tolu tarixdə böyük iş görürsən, o hörməti üzr istəyirəm, amma onların əsabı xurd eləyib, vaxtı itirməcəyirəm. Bu biri qardaşım. İkincisi, seçkilər moridində bunu millət bilir, aydın halətdə bizim. Parlamentimiz 7-ci, 8-ci dərəcədədir. Bax, rəhbəriyyət var, Qobreqan var, Şuray Nigahban var, Məsləhət-i Nizam var, kim var, kim var. Tədə gəlir olur parlament. Parlamentidə də onların hamısının sözünə nəyə baxacaqlar? İndi yox. Biz özümüzün ağlımız olsa, laf şah vaxtından, laf izə şah vaxtından, biz Azərbaycan haqqında nə bizə görə bir kəlmə söz deyiblər, nə danışıblar, nə buradan deyiblər. Cümhur İslamı da açıq aydın bizim 2 nəfər, 3 nəfər nümayəndəmiz demişdi. Bizim bu da həyatımızın məsələsiydi ki, qaldırmışdılar. Bir kəlmə bizim o doforiyyəti də yanı burada zədd ilə. Bizi yanı dəstindən kəstilər, atdılar. Bunu millət bilməlidir. Bəli. Hələ biz oraya səs verək, səs verməyək, cəsarətli bir oğlan olacaq. Orada deyə bizim bir dənə orada 2 foriyyətdə ki, bizim həyatımız İran, İranı bozulğun həyat məsələsidir ki, onu da orada zədd ilə qoymalı, orada məsləh olar. Bundan artıq millət gələk açıq aldıq, gözün açıq görək, orada kimlər var və nə inəyə biləsiniz deməli. Ələmi böyük adam, ələmi də ağlı olsa, hürmətini itirib bir dadın yazdırmaz. Həyə ağlı olsa, doğrudur. O siyasi biçəsini terör eləməz. Bunlar vardır. Bir də o şey deriz, iki baha ki, qoyublar, bu qabaqdan da təkrar olub. Azərbaycan hərəkəti başlananda şuur tutmuşdu. Milləti ağanın özü də fitba verdi, dedi ki, Təbriz Universitetində Türk dilində 2 vahid qoyacaq. Bu, həmən şey gənə deyək, Oğuz'a deyərlər, İqqri olanda, Oğuz'a qalabalıq olanda biz anlatmağa gənə dubarədən o məsələni deyiblər. O məsələ ki, olanda dəyə qoymayacaqlar da, yatırt olandan sonra. Da bizim o dağın başında biz deyərik, gözü kör dostlar, besavat dostlar, mənim tam, quzu otaran da bilir, nə var, nə yox, hər kəs deyir burada, sizillisini, möhürlə də səfə dura, zülmə deyə dəstək eləyə, bir üçün gündə məhərrəmlikdir, Müsəlman şiyə. Gedə zülmə əlindən gəlib ki, xeyr iş görənmədi, zülmün qarşısında durmadı. Gedə buna siyahləşir olsa, özünə, ailəsinə, hər nəyənə zülm eləyirdi. Mən bu qədər demək çoxdur, proqramlar izləhmə də, bax, bir belə proqram qoysun. Xaiş eyləm, bir də xaiş eyləm, mənim sözümdə, burada çox adamlar var istəyirlər. Profesor Ziya dayı çağırır. Onun İnşallah. Oraya getməlidir, sütlərin məsələsi. Bir dənə də bizim məntəqədə sən bayaq buyurdun, qəşək buyurdun. Sün, bu bir dənə həqiqətdir. Bunu sonra da mənə Efeydən sonra zəhvətdən danışaq. Kütlə, qəlbə Azərbaycan əksəriyyət. Bir xoyda, bizim xoyda. Mən yuxularımda da görmüşəm ki, xoy silahından, qılıncından, köhnə qəmən, şaxsı ilə burada da mümkün ki, başımıza gələnə. Belə gəlsə, o da sərhədsizlik. Orada millətdən təhrik eləyirlər.
deyirlər siz gəlməsəz, səs verməsəz, küt çıxacaq. Bunu da aydınlaşmışıq, baba, küt çıxsın, ədəm çıxsın, hər kəs çıxacaq çıxsın. Küt çıxsa gənə deyərik, biz yoxuq, bizim nümayəndəmiz də orada yoxdur, tibəkdər. Bu məsələləri də, kütlər, o, Ziya bəyəndə oraya getməyə vacib idi, qədəş, daldadır, mən məsələt atıq, yoxsa çıxmatsızdır, gənə də deyirəm, hər kəs oraya rəy versə, özün alladır. Orada bizim bir dənə ən əsli, bizə görə yox, İran məsələsi, millət məsələsi, torpaq məsələsi də onu da qəbul eləmədilər. Təşkilat daha bir də xaric edirəm. Bir-bir növbə ilə imkanı olsa, əlbəttə üz istəyirəm, amma siz onları bir həftədə bir dəfə, bir hansınızdır, hansı partiyadır, çağırın, dediklərini, məqsədlərini, üç dənə sual çizdirirsiniz, istiqlaliyyətdir. Ondan sonra ayrı-ayrı başqa mühüm mövzularda bunların nəzərlərini öyrəşin, eləyə də bilərsiniz, onların özləri, millət adını oradadırlar. Bunlar burada millətə səsə qoyun, internet nəzərini səs verək, bilsinlə millətin nəzəri nədir. Məndən bu qədər, yorulmayasa Allah sənə ömür verir. Təşəkkür edirəm, çox sağ olun. Ərdəbildən buyurun lütfən, Ərdəbildən. Ərdəbildən buyurun. Alo. Ərdəbildən xoş gördük sizi, buyurun lütfən. Salamünaleyküm, salamlarımı, saygılarımı Azərbaycan millətinə, Türk dünyasına deyəm. Xoş gördük sizi, buyurun. Mən Ərdəbildən zəng eləmişəm. Dediyimi mən də qatılam. Buyurun. Əvvələn mən böyük şərəfli millətlərimizin hamısına, məxsusən ağay düşür ələni nümayəndəmizə ki, ələn bizim nümayəndəmiz. Əgər mən təqəsə bizim nümayəndəmiz olmayacaq. Və o xanımki xalxallı bizim möhtərəm xanım idi. Və ağay pir müəzzi. Məxsusən rəhmətli Allah rəhmət eləyən adamana ki, hənuz bir adam onu demədi ki, nə oldu? Nədir oldu zərə yəni? Əziz Azərbaycanlılar, mən istəyəm öz gördüyüm sözlərdən nəticəsini yetirəm xidmətinizə. Əvvələn bir gün millət məclisi idilər. Mən bir dənə tükandı idim, gördüm. Bir nəfər gəlib, yəni neçə nəfər gəlib, bir nəfəri sual edirlər ki, tükandan soruşmayırlar o nümayəndə ki, şirkət eləyə bu uğurudur, düzdür, nədir, deyilər. Səndən şey alan, o türkü səndən danışır ya varsa. Bunu mən istəyəm ki, Azərbaycan milləti Yəni, bilsinlər ki, bizim axmaqayamızın adına axmaq milləti deyilər. Əhməqiyyə. Əhməqiyyə deyilər. Axmaqdır. Ay Azərbaycanlılar. Bəli. Ay Azərbaycanlılar, istəyirsiniz adama nəzir toğunurlar. İstəyirsiniz ben nə deyələr bizə? Sarıqiyyə. Sarı qayılıb sarıqiyyə. Ha, sən işləri bizə çiz. Onda biz oluyor onların böyük. Azərbaycanın İranın başı olduq. Elə ki, işlərin görürlər, o dişi də onun yox. Əhməd obalı. İnan cinan, mən özüm, təltənəflərin də üstünə girmişəm, görəm nə xəbər var. Komünistlər o qədər gəlib üstünə girək, də səyir bizə kələyə bilməz. Biz bilməyidilər ki, anamızın dili biliyor, onlar bizə kələyə bilməz. O qədər təltənəflərin üstündə idim, bilməyidilər, mən Türkiyəm, millətliyəm. Deyirlər ki, biləyəm onları nəyə saxlamışıq. Bunları saxlamışıq Azərbaycan bir gün danışsa, onlar güllələşdirməyə. Ay Azərbaycanlılar, mən sizin hamıza qurban olum. Nümayəndə Rəşq, nümayəndə Meşin şəhərə, məclisdə dedi az danışmanı, millətin gəlib bizim də tuvalətləri yığır. Adama nə deyənlər? Millət vəkilliyi, bir məclis Həmin sözü dedi, ikizində demədi. Bütün Allah yerdə demədi. Mənim sizdən də Əhməd bəy, xahişim budur ki, xatəminin o çoxun gündə qoyun. Qoyacaq, bəli. Bizim millətimiz görsün və o əziz kiramı bizim o məsələrdə, o dozda da balalı, onların balalarının da, onu da mən sizdən istəyəm ki, onun əslini görsədik. Bəli. Biz ona bir iqtida eləyək. Bəli. Bir baxaqdır, onlar bizim çox əzizimizdir. Bizim məhkarımızın böyük balalarıdır, məhkarın. O məhkara görə biz ona bir məhəbbət, bəli. İki, mən sizə can sağlığı istəyirəm və təşkilatlarından istəyirəm ki, əziz qardaşlarım, hər kəs bir qədəm Azərbaycana göstə, onlar bizim gözümüzün içində. Bax, insanlar, burada vardılar və gəliblər orada sizin yanınızdadılar. Onlar eləyə bilərdim, mozdurduq eləyə çox şeylər ala. Məni Azərbaycan naminə, bunlar Azərbaycana qanunlarında var. Bizim də hamımızın sözümüz, bizim mən təşkilatlardan xahiş eləyəm. Mən onları bağrıma basıyam, onlar məhəbbət eləsinlər. Bu Azərbaycanda bütün
kardeşlerimiz zindan kuşelerinde yatıp burada. Şehit bey kimi bizim böyle böyle şerefli insanlarımız hanabadelerin koyular, azap çekirler, her nemene özlerin giriftar eleyler bir hasri Azerbaycan namına. Ben sizden can sağlığı isteyen menden helalik. Çok teşekkür ederim. Sağ olun. Xoydan nümrə 2 eşitəcəyik, sonra Muğandan eşitəcəyik. Xoydan buyurun lütfen. Selamünaleyküm. Selamlar, hoş gördük. Buyurun lütfen. Əhməd bəy, yorulmayaq. Sağ olun, hoş gördük sizi. Əhməd bəy, o günlərim o mövzuya mən qulağa sızdım. Çox gözəl bir nöqtəyə işarə elədi. Hansı mövzuydu? Selamünaleyküm. Hansı mövzuydu? Televizyondan qulaq asmayın, telefondan danışın lütfen. Hansı mövzudan danışırsınız? Bu, elə bu Azərbaycan mövzusundan buyurduz ki, ağa, biz dinsiz olanmanıq. Çünkü dinsiz olsaq, vaqən olduq diktator. Bəli. Bu çox gözəl bir sözüdür ki, nəhy eləmək yaxsı deyil. Bəli, mən istedim, o qardaşlarımız mən söhbət edəndən sonra Muğannan, Ərdəbildə narahat oldular. Mən istəyirəm bunu deyəm ki, Əhməd bəy, təbib əgər mərizin mərizliyinə təşxis verməsə, düz dava yazılmaz. Yaxşı dava yazılmaz. Doğrudur. Yəni, həll eləyənməz mərizin mərizliyin. Bəli. Bizim bu Azərbaycanın şəbəkəsi az pulla, az məbləğlə qoyulmayıb ki, iqtisadi durum var burada. Vəxti tələf eləmək yaxdı deyil. Bu ona ihanət eləyə, o bina, əsən Azərbaycanın qamusunda deyil. Bir dənə Azərbaycan ədəbli türkün qamusunda deyil bir ihanət eləyə. Mənim nəzərim Xuday neçədir. O deyildi ki, məsələn, deyəm ki, məsələn, pijəkəri nə işlərdir? Yox, nə oldu sonra şikəst yedi? Niyə biz bu suyun dərinliyinə gərək baxmayaq? Bəli. Niyə gərək qaranlıq dama girəndə əvvəl oranı işıq baxmayaq sonra girək? Bəli. Yo, haqlısınız. Mən sizinlə razıyam o mənada ki, biz yəni tənqidi baxışımız iki növ nə ola bilər? Ya onu vurmaq üçün, ya da tənqid edirik ki, öyrənək onun səhvinin. Əgər pişəvərinin səhvi olmasaydı, müvəffəq olardı. Əlbəttə ki, orada səhvlər var. Və Səttarxan da həmçinin. Səttarxan hərəkat. Səttarxan bizim qəhrəmanımızdır, böyük insandır, hörmətimiz sonsuz. Amma Səttarxan hərəkatı əmələn ziddi türk hərəkatı olubdur. Fars türkləri yıxdı, Fars gəldi iş başına, evimizi yıxdılar. Yəni biz bunları baxmalıyıq, görməliyik. Buyurun. Siz də o mənada deyirdiniz ki, görək biz niyə bu müvəffəq olmadı? O mənada ərz edirəm. Bir xahiş edirəm ki, bu o cürdür, o cürdür. Bəli. O cürdür. Mənim mənzuru əslim budur ki, Əhməd bəy, dərnaməriyizi televizyonda bir cür olsun ki, mufid vaqi olsun. Biz hansı durumlara baxmalıyıq, neynəməliyik? Hansı bərnamələri burada icra eləməliyik? Bəli, çox haqlısınız. Təşəkkürlər eləyirəm. Və xahiş edirəm ki, televiziyondan qulaq asmayın sözünüzə. Çünki televiziyondan gec gəlir, məcbur olub durursunuz. Gələcəkdə yenə də sizdən eşidək inşallah. Muğandan nümrə 3 eşidək bizim. Alo. Bəli, buyurun lütfən. Salam Əhməd bəy. Xoş gördük sizi, buyurun lütfən. Öncəliklə sizi və bütün Azərbaycan xalqını salamlayıram mən. Aradan Muğandan zəng atıram. Əhməd bəy, bu təşkilatlanma haqqında deyirəm ki, Muğanda böyük işlər gedir. Bunu sizə əminliklə deyə bilirəm ki, Muğan zonasında, yəni Bləflaz, Qasabat, bu ta Ərdəbil ətrafında böyük təşkilatlanma işlər gedir. Buna arxanizə deyirəm, yəni iki təşkilatın burada önəmli zor var. Biri Güney Azərbaycan Milli Azadlıq Cəbhəsi, bir də İstiqlal. Güney Azərbaycan Milli İstiqlal. Bunlar arxain oluşu, bunlar yəni Muğanda böyük işlər gedir ki, bu İyidin Biradərə görə də Paşabadın Universitetində kitablar paylanmışdır. Yəni, bunu özü göstərdir ki, Azərbaycan öz yolunu tapıb, axarı tapılıb. Yəni, gənclər artıq silahlanıb. Yəni, o mənə də silahlanıb. Həm elmə silahlanıb, həm bu silah üçün silahlanıb. Mən buradan bütün Azərbaycan xalqından istəyirəm ki, bu Kürt terörizmi qabağında biz silahlanayım. Yəni, o mənə də silahlanayım ki, bu təzəkdə daha deyirlərsiz qanunsuz silahlara davaz verilir. Yəni bizim gənclər deyə bilərlər o silahı alarlar, aparıb onu
cavazın alıp koyarlar eve. Bu gelecekte yani büyük savaş çıkacak burada. O manada ki necə Qarabağda savaş çıktı, Urmiyada da savaş çıkacak. Yani büyük bizim savaşımız Kürt terörizmlerinden bir daha Fars şovinizmlerindendir. Yani bizim gençler bunu diyebilirim ki hem elime silahlansınlar, hem təhsil el, ikinci de vətənpərvərlik ve silah için her şeyi öyrəşsinlər. Mən özüm əsgərlikdə bunun şahidi olmuşam. Mahabatda mən özüm əsgər olmuşam. Orada gördüm ki, nə cür türklərə, başqa olan xalqlara nə cür orada zorakçılıq edirlər. Yəni, o mənada ki, bu planlanmış gedir. Bu işler yani burada göstərir ki, böyük savaş var gələcəkdə. Bəli. İkinci, Əhməd bəy, bu İranın dövlətinin axırı çatıb. Yəni, o mənada çatıb ki, öz içində tartışma gedir. Yəni, öz qüvvələr bir-birindən savaşa çıxırlar. Büyük biri deyir, sabah biri deyir, odur. Bizim bu fırsat, bizim əlimizdə çatıb ki, yəni, 21-ci əsr, 22-ci əsrin biz gərək istiqlaliyyətimizi bir sərin mütləq alaq. Alınmaz yox, yəni Əhməd bəy, uddurduq. Yəni bu sərdə biz istiqlaliyyətimizi 22-ci əsrdə alınmaz yox, bizim bəy heç gələcəyimiz səhiz yox olacaq. Biz Azərbaycan adına bir millət olmadan, mən buradan bütün gənclərə səslənəm ki, siz gərək şimdidən silahlanasınız. Həmi elimiz silahı, həm də bu silah, adi silahlardan ki, bütün avtomatlardan bunlar silahlanırsınlar. Gələcəkdə böyük bizim savaşımız olacaq. Necə bu Pişəvəri hakimiyyətində biz əli silahsız qaldıq. Bizi gəldi faş yolun üstünləri əl bir olduraq, qırdılar. Onun üçün o mənada deyirəm ki, gələcək biz hər bir Azərbaycan evində hər bir azı bir dənə klaş tüfəngi olar ki, özü qorumaq üçün. Əhməd bəy. Çox təşəkkür edirəm fikrinizdən. Sağ olun. Yenə də sizdən eşidəcək. Torontodan, buyurun lütfən. Torontodan. Alo. Bəli, buyurun lütfən. Əhməd bəy, salam aleyküm. Xoş gördük sizi. Səs verirəm, rastınız yorulmayalım. Çox sağ olun, təşəkkür edirəm. Sizə əvvəl də fəzilin gəlməsin, Məsihilin təbrikləyirəm. Bütün Azərbaycanlıları sizə inşallah yaxşı illər olsun. Mən öz nəzərimi istəyirəm deyəm. Bir əvvəl o ilki qoyubla kurs danışqaqda. Əlbəttə, bu mənim öz nəzərim deyimi varım ki, çox bilənlər və nəzərlərim bəhsər deyərlər. Mənim nəzərimə bu dil məsələsi danışqaqda çox üzvüsürəm, müzəxrəfli məsələdir. Bərən ki, danışqağa yetişincən ilə al dedi bu adamların çoxu ki, ana dilimlə uşaqlıqda təhsil eləməyiblər. Asım ilə olub oraya yetişib, heç onu da elə əlaqə nişəm də verin olmayacaq. Orada da bir anlatmadır, yəni. Onu qəbul eləməyə Azərbaycanlılar çox deyişlərdir ki, təqəbul edəndə. Dil gərək uşaqlıqdan və qolmaq, uşaq vaxtalarından başlana və tamam duran təhsildə ana dilindən tədris oluna hər dost xidməti və o bir... Onda dil olar. Bəli, onda bir dil olar və o cür olmalıdır da gərək olar. Ondan sonra intixabata görə hər dost xidməti və ora gedənlərin hamısı biz bilirik ki, nətən Azərbaycanlıqla bəli, heç birində Azərbaycan ehsası yoxdur, Azərbaycanlıq ehsası yoxdur, onlar çoxda nümayəndə olurla gedirlər, lafı və qol məruf, hətta bəzi Azərbaycanlı məsailin hətta deyənlər də hələ heç o cür dəyərlər ki, bir qol məruf, biz bir şey yox. Yələrin oraya gedənlər, hər kəs olur olsun, Azərbaycanın məsələsində heç fərq eləmdir. Yəni, bir xud bir şeydir, intihabata şirkət elə məsələ beşlərdir ki, tayir yələbə qoruma şirkət verələ. Bəli. Ondan sonra bu təşkilat vaqən ən mühüm mütərin məsələdir. Təşkilat gərək olmuş ola, bələn ki, indi izbisiz və qorumaruf və bir yana yetişmə olmaz və təşkilat da vaqən o təşkilat ola ki, Azərbaycanın təqət mənim öz əqidim odur ki, Azərbaycan tam müstəqilli olmuyub və qorumaruf və bir millət öz müqəddiratına təslim tutmuyub deyil. Axırdan elə əzun xidmət və küləliqda, müstəmirəliq halətində qalacaq. Və bu təşkilat çox mühümdür. İmintar təşkilatda olanlar gələk çox qolmaruf zərrəvin altından geçələr ki, zahirdə təşkilatı, zahirdə Azərbaycanda, Zivəli basında Xudayəkərdə. Bunlar tarixdən nişan verir. Kəmançılı, Pişəvərinin öz zamanında da hətta içərdə olanlar, hətta bəzi üzərə olanlar da gördük ki, yəni, bunlar oxuduqlarımızla deyirik, eşitliklarımızla deyirik. Yarıda
qaldılar məsəl iki beqol məruf və iki yolun arasında qaldılar. Neyniyək mübarizə eləyək, neyniyək təslim olaq, əzrin xidməti və bu, o Kürşəvərisinin kişiyi də beqol məruf qudrətdən saldı və Azərbaycanın bir elə qətli qarət, davanlarının ölməsi, qeyrətli balıqlarının ölməsi olmasına. Yəni, təşkilat ən mühüm tərim məsələdir. Vəxtəlin təşkilatımız olsa və danışanlar mühüm məsələdir. Yaxud adamlar gətirəsi, əlbəttə sizin özünün sözü yox, orada o bir dostlar da çalışırlar. Vaxtən söz yox deyib, ərən ki, ürəkdən və ya Azərbaycanlısız vaxtən ki, özlə bu zəhməti, bu zərəri malını bilir, idam dostlarlar da bilirsin, orta Amerikadan yarım saat biri vəxtindən qoysa, gündə canlığından kəsirlər dostu xidmətdə vəxtin getdi. Onun üçün gərək danışılar, millət ağaq olan millət ta düşünməyibdir, millət əksəriyyətə yetişməyibdir, bir çətin bir məsələdir də bu məsələ. Zor apardır, hancı illər boyudu əbər qudrətdən nəxşəsi indilər dostu xidmət və biz de bu günə salıq indi. Amma çox ilə danışdıq Azərbaycan gördüyü cəhbada verilir, siz de bir çəsi bu məsələ. Yəni, bunlar düşünə gərək ki, bir millət gərək indi baxıbaxsınlar, bir belə bir çox istəyirəm, qeyrətli Azərbaycanlı, şərəfli Azərbaycanlı, qəhirli Azərbaycanlı, ne bilirəm, filan deyilmaz. Yəni, indi baxdın, sən də ki, məmləkətlərə, Afrikanın, ne bilirəm, filan yerində, ne bilirəm, ərəbi məmləkətlərdə, nədir canlıların qoyublar orada, adam ağaqdır, məsələ də, ki, bu gətirilər, bir qolunlar, boş qapda, deyələ, buyurun, bu qift olubdur, ərz olsun, hədiyyədir sizə. Və fideli özünüzə təhsil tutacaqsınız. Bu yolda gələk qan verirlər, can verirlər ərz olsun xidməti də. Ta eləyə biləsən ki, şərəfinə, neysiyyətinə, ondan sonra durasan, sinavı verəsən qabağa ki, mən bir dənə Türk, mən bir dənə Türk, Azərbaycan, nəmi qonlar, mümləkətimi də yaraqdır. Onun üçün bunu da təşkilat eləyə bilər. Təşkilatın başında yaxdı insanlar, düşünən insanlar gələk gələlər, ərz olsun xidmət və şirkət eləyələr. Və onlar ki, vaqən, baş arışıqlığa var, dilləri var, yazıları var, danışıqlığa var. Çünki hər kəs Allah neymət verməz ki, gələr mümkün bir adamın ürəyində çox da Azərbaycan eşqi var. Vəli qudrət kəlamı yox mənim kimin ki, gələ olay cəmaata getirə. O adamlarda ki, bu imkanət var, gərək gələlə qabağa müqayət, müzayiq eləməyələ. Məxsusu çox tutmura bilirəm, ilanla qatılır ki, bu vuran var deyə mən məsəliyyət arz edirəm Azərbaycan milləti inşallah ki, o keçmiş heysiyyətinə, şərəfinə yetişir. Bir söz istəyirəm, deyəm bu yadıma düşdü. Azərbaycanlı gərək nəzərində tutamını. Bir zaman bizim dədə-babalarımız atının kişnəyindən, qılıncının çaqqılısından millətlərin bir qolmayıb rahatçılığı yoxudur. İndi gör, nə zəlalətə qalmışıq ki, Azərbaycan torpağından bütün o köməklər, qaz, nə midinəm, nəf, nə midinəm, ticarət, gəlir gedir, Ermənistana ərzol xidmət və o Ermənistan güclənir ərzol xidmət və çırpı bizim öz qərdəşlərimizin başına torpaqlarımız olan əlində ərzol olsun. Bu vaqəm bizə nəncidir. Biz gələk olmayırıq, özümüzə gələk görək kimidir, haradan hara gəlmişik, niyə bu cür olmuşuq? Çox mühüm bir məsələdir. Sabah elə Cənubi Azərbaycanda da elə məsələ, Kürdistanda elə bu məsələ olacaq. Mən özüm ayaq edəyəm ki, hər millətin yaşamağa haqqı var. Mənə xub, öz haqqında, öz hüzudunda mən ki, öz gən haqqın özünə çıxa gedəcədir. Biz də bir namı kəhli kimi başımızı soxmuşuq illər boyudur qarın altına. Müsəlləm ki, sabahlarım indi mahabatı dinə ki, xeyr, bura Azərbaycanda göz bəbəyə bir dənə şəhərdir. Yazıq xeyr illər boyudur, bura nə bilirəm, filan çözmüşün. Vəxtisi çox aldım isə... Yenə minnətdarlığımı bildirirəm, təşəkkür edirəm, can sağlığı. Çox sağ olun, çox təşəkkür edirəm, zəng elədiniz. Urmiyədən bir telefonlaq, sonra Almanlının Azərəxş müəllimindən işləyəcək. Urmiyədən buyurun, lütfən. Alo. Bəli, buyurun, lütfən. Hər vaxtınız xeyir, Sayın Ubali. Hər vaxtınız xeyir, xoş gördük sizi. Allah səni əzizləsin. Bu dəfə vətəninlə danışırsınız. Bu dəfə vətənimizdə. Təşəkkürlər, məmnunam Sayın Ubali. Bəli, buyurun. Gəlmişim dalqağım üçün, Allah sənə əziz etsin. Buyurun. Darubar, təşəkkürlər bu abətində, sualın içində cavab verə bilirsəm, sövünləm. Buyurun. Əlbəttə, təşəkkürlər əvvəldə gələrlər, özlərin dipələrini nişan verəmirlər. Görələr ki, aya, bu seçkin parlaman nümayəndələrinə aya özləri müvafiqdirlər, ya bunlar da təhrim edirlər. Niyə təhrim edirlər, niyə müvafiqdirlər? İndi millət dəyisində, burada ki, Günbatan tərəfimizdə, Urmiyədə deyirlər ki, bizlə getməsə, sandığa rəis almasa, kütlə də yapacaqlar.
Hanım bəli, bunlar hamısı havacıdan sözdür. Kür sandıqdan çıxsa bizim Həsənin kimi kişilərimiz var deyə qoymarıq. Bu bir. Düzdür, bura çıxdılar deyərlər ki, dünya baxışında deyərlər ki, buraya türkçün olub. Xeyr, bu bizə deyil. Kürd Azərbaycanda əzizim mən, kirayənişindir. Malı ki, əsli Azərbaycansıdır. Və Azərbaycan torpağında heç bir kimliyin haqqı yoxdur təcavüz edə. Bunu özləri də bilirlər və görürlər bu qatma-qatışıqda millət nədir tökülür işiyə. Bu da əvvəl tağım, ikinci sayın mübahir, sayın cavab bəyir, maşallah bəyir. Camadın gücünə millət tökülür işiyə. Olay ki, kəsəkürlə ötürlər, o da sizə nağıl deyirlər. Olay 70 ildə mən neçə seyirmişəm, göğsünlər əməl kərdiləri və qolfaslar. İşçilər nə mən olubdur, hansı bir nəfər təkiblər işiyə? Biz kütələdə yiyik, bəli, genə amadəyik, bizim səhvimizi zəbd edirlər, verirlər, kilata. Təşəkkür edirik onlardan, hamılardan. Amma bu seçkinlər, sayın mübarə, sən də yaxşı bilirsən, ya siz çox uzaq qalıbsınız millətdən, şayət mən çox üzr istəyəm, sizə dəyim olmasın bu söz. Buyurun. Millətdən biraz şayət, şayət agahlı uzardı. Millət indi bilir, bu nümayəndə ki deyirlər özləri, kandida, seçkinlər parlaman üçün, ağa, bir altar bundan qabaq seçilibdir. Sənin mənim rəyimdən çıxmayacaq. Bu bir formalitə dünya nişan verir ki, sicilliləri bunların möhyidi büyünləyimə, bətbəx neçə 5 min tümən, 10 min tümən pul verirlər. Tanrı var, indi burada mod olubdur. Pul alırlar, gedər sandıq başında duya. Bir dənə sandısə, meyvə da, o su, meyvə suğuna. Bu insanlar çoxdur bu. Azərbaycan, sən deyirsən və 5 nəfər sənə zəhvuru, bunlar 10-15 nəfər baymaq sayısı ayınıbdır. O bizlə hamısı ilə deyirlər Allaha təvəkkül. Bilmiyəm, bu Allah təvəkkül bizim başımıza nə daşlanacaq, Allahu Əkbər. Hala o, bəli təşəkkürlər də gəlsinə, öz cifələrini şan versinə, niyə təhrim edirlər? Niyə millətə deyirlər gedin deyə? Axı, bu millətin də bir agahisi olar, agahı veyədir. Bu cür bərnamələrdə bayaq bir ağac zəhvırdı, vaqəni xordan gözəl dedi. Bəzi insanlar, məsələn, heç kimin həqqi yoxdur, yeşək kişiləri tıqladı. Mən özüm deyəm, heç kimin həqqi yoxdur. Məcə bir nəfərin cürəti ola bilər, gələk Sayın Əhməd bəyi, Sayın Cavab bəyi. Sayın Masal, əxər kimi, mən ad verməyəm pişəvərini. Pişəvərinin iritləri vardır, mənim öz familim qəhrəmanı, Şişəvandan. Olan bu öləndə də dedi, mən onun fədaisiyəm. Rizəxana 16 il zindanı qaldı, oğlunun 33 il zindanı səhdi, ya başını ərmədi olaya. Bunun illəti vardır. Bu cür insanlar, Sayın Ubali, çox azdır. Bu milləti ayındırmağa gələk çox yollar keçək. Yolları o qədər düzəldək ki, daha istivant olalar. Qır səsəfəh bu millətin. Yəni, əqidələr çox fərq eləyir. Bir İslamla giyir. Mən özüm məsələn İslamı alazıyam. Biz inşallah Azərbaycanda necə bu libidə zatlar, İslamcilərlər var. Biləm neyinəyəm onda İslamın başına onu gətirəyəm. Aa, Tanrımın inşallah qudrət olsa bizdə. Axı, baba, bu İslam bizim başımıza həyə onu gətirir. Bizə İslamı qəmə vurur. Dinə vurur, düyündəki və qol ağac vurur. Məhərrəmdir. Valla billa, tarayan dostum, bu İslam bizim başımızda. Bula hər nə deyirlər, bu İslamla gətirirlər. Danışıq, Allahın məharibi. Allah qılın səkər. Baba, bu İslamla bizim işimiz yoxdur. Biz gəlir. Baxaq ki, bizim Azərbaycanımız Sayın Ubal, hardadır? Nə edib, nə istəyir, nə istəyəcək? Heç kim bunu, əsəyanı, heç millət yoxdur ki, baxaq ki, axı, baba, bizim Azərbaycan yanı nəmə nə? Mənim indi özüm, məsələmin, öz sayfalığımda dərgiliyorlar. Ağa, niyə zəhvursam? Ağa, mən zəhvuruyam, öz pulumla zəhvur. Heç bir rəf yox. Qoy mənim tutuna. Tutublar. Öncə gitmişim dadıqa, səhər gidin dadıqa. Ha, zərimətsizə var, zindanı da var. Ağa, öz yüyəcimi alıram bunu. Arvad uşağımın, ailəmin, hamısının həqqində əgər ayaqlasam, Azərbaycan üstündə ayaqlayam. Çözün nə haqqı var, Azərbaycana əl qura. Çözün kilonu səhət, oturmuşam cəminin üstündə, sən özün yaxıdan isən. Cəmi, seni gözün çıxarıyam mən burada. Çözün, əsələn, qanı da işin mubah dəyəli. Yəni, buna bir adam nəyələ bulan söhbətini danışasın. Çözün, yəni, yüzü yığışa, paşa olalar, vəzir olalar, bir dənə Türk orada, rəyidası olaya genəcə paşalıq edəcək. Bunu hamıla işitsinlər. Məndən o cür ki, özür xəbərim vardı, Kürdistan Azərbaycan deyil. Kürdistanın bir 3-4 dənə o dilənsi şəhərləri vardı ki, Allah rəhmət etsin, onlar da qutulublar. Bəli, onlar üçün mübarizə müsəlləhanə ediblər, say mübarizə. Bizlər müsəlləhanəni qoymuşuq cibimizdə. Allah kərim ilə, Peyqəmbər, İmam, Xümeyni, hamısını yığmışıq ki, bəli, bizə kömək. Ağa, burada kömək olmaz. Gəcə say mübarizə, camazın, şəşəkürlərin sözünə baxarlar millər. Bax, məsələdə bu zərci,
bu müşkülü, bu nehanemin en kıcırtları burnuna. Menden bu kadar sanırım bari var. İmkan olsa ben soya bir özüyle danışacağım. Teşekkür ederim. Sağ olun. Danışırız yine de. Azraç Məllim, sizden eşitek sonra içeriye kaydedecek yine de. Buyurun lütfen. Selamun aleyküm. Hoş gördük sizi. Buyurun lütfen. Hoş gördük. Evvelen ki bu təzə ili her halde təzə ildir. Bəli. Həm sənə, həm bütün dostlara ki orada zahmet çekirlər. Ürəkdən təbrik deyirəm. Sağlıq arzu edirəm bunlara. Teşekkür ederim. İnşallah sağlıqla gün gün olsun ki öz vətənimizdə belə şənlikləri azadlıqla tutaq. Bu biri. İkincisi budur ki bu bunu da deyim ki yadımdan çıxmışsa sizin o qurultay ki var idi, qamacın qurultayı deyəsən dala düşübdi. Yox, ayın 7-si 8-i janviyədə vardı yerində. Amma ondan qabaq deyəsən 26-27 belə tarix idi. Yox, 26-20-si may o DAK-ın birləşmə məsələsidir. Ha, o maydı, bəli. Hər halda indi mən güman edirəm zərər yox deyil. İndidən də sizə bacarılar arzu eləyək. Təbrik deyək o qurultayızı, yəni qurultayımızı dərbağı, mən bunu istəyirəm deyək. Fərq eləməz Azərbaycan təşkilatlarının hər birisi, hər müvəffəqiyyət. Hamımızındır, bəli. Hər müvəffəqiyyətləri olsa, hər cür yəni işləri qabağa geçsə elə, bizimki də elə bizim ürəyimizə yatan bir məsələdir. Yəni gərək qabaqdan bunu sizə təbrik deyəm mən. Təşəkkürlər, buyurun. Bundan başqa o intihabat barəsində Əhməd bəy, mən belə düşündüm ki, lütf eləyəsiz bu intihabat moridində gələn həftədə, gələn həftələrdə həlsə olmasa, bir dənə bu intihabata məxsus bir proqram qoyasın. Qoyacaq, bir yox, neçəsini qoyacaq. Hə, neçəsi. Çünki, qardaş, biz ki deyirik ki, Azərbaycanlıyıq və Azərbaycanın istiqlalı yolunda Fars şevinizminin əlindən qurtuluşu yolunda mübariz edirik. Nə dəlilə, nə səbəbə görə gərək gedək onun intihabatında şirkət edək? Dəlil nə mənədir? Bugün biz görürük ki, hətta yalandan da olsa, hoqqabazlıq da olsa, mollalar özləri də bu intihabatı təhrim edirlər, o islah tələblər, o qeyri-uzalik təhrim edirlər. Odur ki, biz qabaqdan əlbəttə mən bağışda günə bunu deyirəm, bir dənə məvalədə yazmışdım bu intihabat. Ya intisabat barəsində bir şey. Əsələn, bu intihabat bizə mərbut olan bir şeydir, bizə raci olan bir şeydir. Bu, onların öz quraşdırdığı hoqqabazlıqlardır ki, istəyirlər bu səfərdə bir amar çıxardalar, dünyaya görsədələr, deyələr ki, bax, bizə belə rəy verirdilər, bizi təyid elə dünya. Dünya da bilir ki, onlar hoqqabazlıq edir. Amma o sənədi görsədəndə deyirlər, hə, bax, bir belə adam şirkət edibdir. Odur ki, bu qondarma seçkiləri biz indidən gərək baykot eləyək. Yox, yox, yox. Neçə dəlilə? Ona xatir ki, qondarmadır, yalancı seçkilərdir. İkincisi bu ki, Azərbaycan millətinə mərbut olan seçkilər dəyir bu. Biz istiqlarımızı istəyirik. İstiqlar istəmək halətdə biz gəlib rejimin intihabatında şirkət eləyə bilmərik ki. Bu da bu. Və sonunda da bunu ərz eləyim xidmət və ki, vaxtı da çox tutmayayım ki, bəzi dostlarımız mən görürəm ki, telefon eləyirlər, içərdən telefon eləyirlər, doğrudan sevindirici bir haldır. Bəli. Ki, telefon eləyirlər, deyirlər, millətimiz oyanıbdır, filandır. Bu çox sevindirici bir haldır. Amma mən bunu da ərz eləyim ki, bu sevindirici halı gərək genişləndirmək, millətimiz gərək bundan artıq ayla, bundan artıq öz kimliyin tanıya, öz varlığın tanıya, o varlıqdan müdafiə eləyə. O zamanki Fars gəlir, deyir ki, sən İranlısan, deyə xeyr, ağa, İranlı sənsən, mən Azərbaycanlıyam. Əsən İran adını bir məmləkət yoxdur dünyada, çoxdan bölünüb gedibdi, Kürt bölübdi, Azərbaycanlı bölübdi, siyasi cəhətdən bölünmüşdür. İndi coğrafi cəhətdən əgər bölünməyibdir, o da zaman istəyir. O da zaman sürəsində coğrafi cəhətdən də böləcək. Əhvaz böləcək, nə bilim, Türkmən böləcək, Bəluç böləcək. Ən başda 40 milyonluq Azərbaycanın böyük haqqı var burada.
bu bölünmədə. O ki, bizə deyirlər ki, təcviyyə tələb, bundan gərək qorxmayaq. Bəli, biz təcviyyə tələbik. Nəyi təcviyyə tələb? Biz birləşirik, nəinki təcviyyə tələblik. Biz istəyirik, güney, quzey, vahid Azərbaycan yaradaq. Siz öz başının fikrində olun, gedin Şirazda, İsfahanda bir dənə, Yəzdə bir dənə Fars dövləti qurun, oturun orada. Tacikistanla, Əfqanistanla da qardaşlıq, dostluq maidəsi bağlayın. Bizə mərbut deyil. O da Farsların öz məsləhətidir. Mənzur bunları deməkdə bir daha xahiş edərdim ki, bu intixabat barəsində bir proqram qoymağı unutmayın. Vacib. Xahiş edirəm. Oldu. Çox təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun, var olun. Sizə müvəffəqiyyətlər arzu edirəm. Sağ olun. Biz İngilistandan alacağıq telefon, sonra içəriyə qayıdacaq. Buyurun lütfən. Salam Sayın Obalı bəy. Xoş gördük sizi. Buyurun lütfən. Yorulmayasınız. Mən hörmətli millətimizə də salam deyirəm. Bugünkü verilişdən də məmnunam sizdən. Dedim, bugünkü verilişdə qatılan bu təşkilat mövzusunda söhbət edirsiniz. Bu ki, bizim təşkilatçılığımız nə qədər zərurəti vardır, nə qədər lazımdır ki, biz təşkilatlanaq. Mən belə düşünürəm ki, bizim təşkilatçılığımız buna görə zərurəti vardır ki, bizim millət olaraq evimizi yıxan Fars təşkilatçılığıdır. İndi Farsın olsun demokrati, Farsın olsun şuvinisti. Ki demokratiki yoxdur, elə əlhəmdülillah, heç kəs hələ buradan tapanmayıb. Vəli Farsın təşkilatçılığıdır ki, bizim millət olaraq bizi sərgərdən qoyubdur. Təbrizin xiyabanlarında, Ərdəbilin, Urmunun xiyabanlarında, nə ərz eləyim, tamam Azərbaycanın xiyabanlarında bir dənə Türk oğlu Türk sərgərdən qalıb bir dənə dıldır Farsın əlində. Çox üzüksən, dəqiqən belədir. Yəni, bizim təşkilatçılıq, biz təşkilat olmasıq, bu təşkilat, bu şeytanı təşkilatlarından heç zaman mübariz eləyə bilməyəcəyik. Yəni, şəxsi-şəxsi duraq, indi bir dənə bir tez vardır, qoyublar ortaya. Ki, əlbəttə, normal bir sözdür, bu da təəssüflə çönüb olub ki, hərbə də istifadə edirlər bunu bəzən o düşmənlərimiz. Ki, ağa, bizə təşkilat lazımdır, biz elmi də alışsan getməliyik. Hansı təşkilatçı, hansı Azərbaycansı, hansı ayılmış Azərbaycan vətəndaşı eləyə bilər ki, elmə, düşüncəyə dalısın, arxasını dalısın çevirsin. Belə bir iş ola bilməz ki, zaten Azərbaycanı ayıldan elm olubdur. Zaten Azərbaycanda milləti oyaldan, yuxudan oyaldan, cahiliyyət yuxusundan oyaldan, Farsın tələsindən, şeytanı tələsindən oyaldan elm olubdur. Düşüncə olubdur, tərəqqi olubdur, zaman olubdur, sağdaşlıq olubdur, yəni təmətdün olubdur. İndi bunu gəlib bir-birindən ayırıb təşkilatı, bunu elmi tərbə eləyib burasan təşkilatın başından tüm biz elmilənməliyik, ona görə təşkilatlanmamalıyıq. Bu özü əsən qeyri-əqlani, qeyri-məntiqi bir sözdür. Heç bir aqil adam bu sözün tərəfdarı ola bilməz. Çünki biz bugünkü haldakı Azərbaycanın indi içərisində mən bir misal çəkirəm. İndi ki, Səhət Mətin Burlar, Abbaslı Sanlılar, 88 nəfər, 100 nəfər dünənləri bizim Türkiyədən Günazın radiosu dünən sıra günüdür. Dostumuz atların sayıdı. Hələ bir 200-300 nəfərin içində 80-nin adın, 80-nin adın səsləri. Onlar zindanda nə iş görürlər? Əgər biz güclü bir təşkilat olaydıq, əgər bizim təşkilatı o təşkilat sazımın yaxda bir təşkilatımız olsaydı, heç zaman bu iş ola bilməzdi. Biz eləyə bilərdik, vəxtində petişinlər qoyaq, vəxtində tədqiqatlar qoyaq, vəxtində beynəlxalq təşkilatlara müqazəyət eləyək. Ancaq biz təşkilatı unvanda o münsəzimliq ilə eləyə bilirik. Bugünkü bu təşkilatlanmış faşistlərin müqabilində, bunların müqabilində beton kimi, polat kimi dayanaq, vuraq bunların təpəsindən biz dana-dana olsuq, dana-dana bizi yiyəcəklər, dana-dana məhv eləyəcəklər. Bunların Allahındandır ki, yəni indi Cumhur-i İslamı özü bir tərəfdən, Cumhur-i İslamının qulluqçuları, nökərləri, nə ərz edeyim, ondan sonra Cumhur-i İslamının opozisyonları, hamısının əvvəl-axır arzısı odur ki, Azərbaycanda millət ayılmasın. Hələsi öz noğunda Azərbaycanlının ayılması ilə düşməndirlər. Azərbaycanlının ayılması sevirlər. Müntəhə Azərbaycanlının ayılması millət olaraq, müstəqəll bir insan olaraq sevmirlər. Azərbaycanlının ayılması
meymun kimi mən necə dəvəti çıxarırmışam. Meymun kimi sevirlər, təqlidi ayılsın. Yəni bir it də bunu təqlid, bir it də buna ölkəsin Azərbaycanında dursun birinin, bir gün bunun dalısından, bir gün onun dalısından qaçsın. Heç birinin arzusu, fikri, hədəfi bu deyil ki, Azərbaycanlı da bir bəri adam kimi, Allahın yaratmış insanı kimi, özü özlüğünde adamlığına peyapasın, özü özü kimi yaşasın. Bu belənsi bir məsələ yoxdur. Bunu Azərbaycanlı özü gərək həll eləyə. Ki mən azad bir insanam, mən müstəqəll bir insanam, əgər müstəqəllığla, istiqlaliyyətlə, mən burada cəm bağlıram. Heç bəqoğlu çoxları utanırlar, qorxurlar, vəhşət edirlər. Tühləri biz durun danışanda, istiqlaliyyətdən danışanda. Bunu mənim əlhəm deyirlər. Belənsi bir işim yoxdur çoxları kimi, çox dostlarımız kimi. Mən istəyirəm bunu deyəm ki, İstiqlaliyyətin müqabilində dayananlar, istiqlaliyyətlə mübarizə eləyənlər, əgər müsəlman olsalar Allahla mübarizəyə getirlər. Yəni müharibə var, bəqoğlu taslar özləri deyirlər. Allah şeytandırlar. Şeytan kimi yəni Allahla zəngə getirlər. Əgər komünist olsalar materialla, maddi ilə getirlər mübarizəyə. Belə bir iş olmaz ki, sən gələsən bir millətin azadlığın əlindən alasan, istiqlaliyyətin əlindən alasan, gəlib bir zindana bənzər. Bəzən təriflər belə olur ki, elə bir ki, məsələn, dəqiqən buna bənzir. Ki, məsələn, bir zindanda bir zindana oturub deyir, ona deyirlər ki, gəl bura sənə azadlıq veririk. Məsələn, gündə bir saat, bilmirəm, 24 saatda, yarım saat azad hava çəkəcəksən filan qapıda, filan həyətdə. Dəqiqən bizə azadlığı belə tərif edirlər. Azadlığı zindandan eşikdə tərif eləyə bilmirlər. Azadlığı millət olaraq, müstəqəll olaraq bizə tərif eləmirlər. Və istiqlaliyyətdən deyəndə, yəni bunların bir iddianın bir iddianı deyirəm mən əlbəttə. Bir iddianın qəlbinə vəlvələ düşür. Hər nə unandı keçir mübarizəyə. İndi mən bu təşkilatda, ziddi təşkilat siz gödələt qoymuşsunuz. Bu ziddi təşkilatların özünü iki yerə bölürəm. Bu ziddi təşkilatların bir iddiasının təşrifi müşəxxəsdir. Ki Azərbaycanın adı ilə, milləti ilə, varlığı ilə və qonu kullan təmətdünü ilə, kültürü ilə düşməndirlər. Yəni qanın içidir. Razıdır ki Azərbaycan məhv olsun, amma müstəqəll olmasın. Azərbaycan ayılmasın. Onun təklifi müşəxxəsdir. Amma bir ittifadı bu ziddi təşkilatçılarımızdan bizim. Mən geri gəlsəm bu televiziyonda siz icazə verirsiniz, dana dana aktarını da səsləyəcəm. Elə bu Avropada oturanların deyəcəm dana dana mən bunların. Gəlirlər. Bir də məsələn Azərbaycanın danışanda oturursan, şəxsi oturursan, danışırsan, elə istiqlaliyyətdən deyir ki, adam deyir rəhmətli Elçi bəy indi durub elə qəbirdən dursaydı bunun müqabilində bir oturardı, bura bir düzgün dinlərdi. Ki bu görün necə bu danışır bu istiqlaliyyətdən. İndi belənsi adamlar gəlirlər, zimnin ki heç təşkilatdan yoxdurlar, zimnin ki heç təşkilatı təyid eləmirlər, zimnin ki heç bir təşkilatı fikri düşüncəni təyid eləmirlər, özləri də təşkilat qurmurlar, o təşkilatı və qoğlu siz bəyəkdən gözəldiyisiniz, o təşkilatı bir bəhanə ilə gəlirlər, mənfi baflıqla vururlar, bu təşkilatı bir cür vururlar, əvvəl-axır nəticə güllük eləyəndə bu adamların bu şəxsi alətdəki bu istiqlalçıların ki elə danışırlar deyirəm rəhmətli Elçi bəy dursa, qəbirdən dursa bunların müqabilində bir susar deyə qoy buna qulağım. Güclü adamlar hələ sərgərdən qalıblar. Heç bir təşkilatı da təyid eləyə bilmirlər. Özləri də bəqə olur. Ciddi danışanda yığışırlar məsələn 4 nəfər, 5 nəfər, 20 nəfər. Məsələn, bir dənə təşkilatın müxalifətinə həmrəy olurlar. Bax, həmrəylərə mənim sözüm budur. Hamı ilə müxalifsiz. Heç olmasa 20 nəfər ki, həmrəy tapmısınız. Gedin, heç olmasa bir 20 nəfərə bir dənə dərnək düzəldin. Gedin, heç olmasa 20 nəfərə bir dənə bir təşkilatı bir işləyin. Yoxsa gəlib girəsən bu təşkilatın içinə. Təşkilatın, məsələn, camoğun içinə gəlib ki, camoğun içində oturasan. Ki, bir zaman camoğun içindən çıxandan sonra olasan ona qanunu düşmən. Gələsən camoğun içində oturasan. Camoğun içindən çıxasan, məsələn, camoğun içindən sənin sözün deyilməyibdi, mənim sözüm qəbul olunmayıbdi. Ondan ötürü mən bu təşkilatı kullan yuvub yuvuşduracaqam, məhv eləyəcəqam, ağzımdan gələni deyəcəqam, demokrat deyil bu təşkilat. Niyə demokrat deyil? Çünki məsələn 9 nəfər, 10 nəfər mənim əleyhimə rəy veribdir, mən də qalmışam tək. Ondan ötürü bu demokrat deyil. Bu iş olubdur. Mən bilirəm ki, amadsan, mən xəbərim vardır. Siz adlarını çəymişsiniz, mən bilmirəm niyə çəymişsiniz. Siz belənki insanların adını çəyməlisiniz. Təbrizdə oturan, Urmuda oturan millət bilməlidir ki, bir insan ki, özü bir iş görə bilmir, başqalarını da icazə vermir görməyə, bunun bu gələ təşrif müşəxxəs eləyə. Mən düşmənin hesabın təşrifi müşəxxəsdir. Dünya dayansa mənim müqabilimdə, atom bombi ilə gəlsələr, əsas istiqlaliyyətdən bir qədəm geri döndü, yoxdur.
Azərbaycanlının, mənim kimi insanların hədəfidir. İndi bu istiqralçıların içində, Azərbaycançıların içində ziddi təşkilatçılıq, zidd hər təşkilatın təpəsindən vurmaq nə anlamı, nə mənası verir, mən buna mətəl qalmışam. Mən buna mətəl qalmışam ki, adam təşkilatı zorla istiqdiyi məhv eləyəcəqam, özü də bir gədən bir yol götürmür, məni bəyənmədi, səni bəyənmədi, 100 nəfər, 300 nəfəri bəyənmədi, gedib özü də bir təşkilat düzəltmir. Belənsin işlər bahis ol. Sayın Əhməd bəy, lütfən cavab verin, mən bilirəm Güneydən dayananlar var, mən sözümü qutarım, çox üzr istəyirəm. Mən istəyirəm bunu deyəm ki, indi təşkilatlar, təşkilatlanma məsələsi Günah TV-yə çıxıbdır. Mən xahiş elərdim ki, bilmirəm indi Günah TV-yə nə qədər hansı təşkilatlar müraciət edir, eləmir. O təşkilatların hamısının bir milli vəzifəsidir ki, əvvəl adın ki, bu televiziyondan istifadə edəsindən gəlsinlər, öz mövqeyiyyətlərini açıqlasınlar. Necə ki, bizim Sayın Davud Tuğdan bəy gəldi bu televiziyonda, özü istiqlalçıdır, şəxsən deyim, mən istiqlalçıyam. Əsasnamədən danışanda mən sual verdim, deyim, istiqlalın üstündən keçdi. Mən üzünə deyirəm, bu millətin müqabilində. İstiqlalın üstündən keçdi. Başqa məsələn, təşkilatlarımızda gəlsinlər, bizim özlərin mərif eləsinlər. Millət bilsin ki, bu təşkilatların əsasnaməsi nədir, hədəfi nədir. Hər kəs bəlkə birini bəyənməyəcək, keçəcək o birisi təşkilata. Hamısı dana-dana gəlsinlər bu təşkilata. Necə ki, camazın ki, indi bu gözəllikdə, bu vazilikdə, bu roşanlıqda çıxıb eşiyə, yəni camazın keçən ildə kimi, bu ildəki inşallah elə olacaq, orada olan, mitingdə olan, qultayda olan bərnaməsi 100% necə olmuşdu, burada televiziyonda yayıldı. Əgər təşkilatlar düz deyirlər, gəlsinlər belənsi demokratik vəzdə, o açıq vəzdə, özlərin qoysunlar ortaya, millətləri özünə, millətimizi özlərinə cəzb eləsinlər, cəzbin iqli keyfi hər təşkilatın birinci hədəfi olmalıdır. Əgər bir təşkilat eləyə bilməsə cəzbin iqli keyfi eləsin, üzvüyə yıxsın özünə və eləyə bilsin ki, özünə dəstək yıxsın və o dəstəklə sürsün qabağa, o təşkilatın işi gələcəyi qərarlıq olacaqdır. Azərbaycan da həmişə belə qalmayacaqdır. Azərbaycanın gələcəkdəki dövlətin, Güney Azərbaycanın, Vahid Azərbaycanın gələcəkdəki dövlətin, bugünkü yaranmış təşkilatlanmış insanlarımız dana-dana dövlətin quracaqlar. Hər kəsdə də eşikdədə onların təşrifi müşəxəsdir. Ancaq təşkilatlar Azərbaycanın təşrifi müşəxəs eləyəcək. Mən buna görə yenə də üzümü tuturam təşkilatlara son kəlmə deyirəm ki, xahiş edirəm ki, hamısı gəlsinlər, elə siz də bilirəm ki, özünüzü budan hamısını dəvət edirsiniz, bir dəvə də bizim ağzımızdan eşitsinlər, gəlsinlər, bu da özlərin mərif eləsinlər. Ola bilər biri, nəyəz eləyin, biri solcu olsun, biri sağcı olsun, biri federal olsun. Siz çox gözəl dediniz, federallığında dağ kimi dayanıb, deyirəm, mən federalam, məsləhət bilirəm, istiqlalla da düşmən deyirəm. Mən indi bu istiqlalçılara da yaxşı dediyim kimi, bir dəsə mətəl qalmışam ki, heç təşkilatdan dəyirlər və təşkilatların hamısını da məhv eləməğa Cumhuriyyət İslamından qabaq düşübləyə ola. Bu düz yolda, bu gələcəkdə millətə cavabqı olmalıdır. Bu şəxsiyyətlər, bu insanlar, arşib olur, qalır hərəkətlər, insanların əməlləri. Belə düşünməyək ki, gün bu gün deyilə qutuldu, getdi. Gələcəyimiz var, inşallah gələnlər atılacaq, zindanlar atılacaq, məmləkət azad olacaq, hər şeyin üstü atılacaq, bəlli olacaqdır ki, filan tarixdə Səhət Mətumpurlar, Abbaslı Sağlıların dırnağı zindanda çıxa-çıxa, eşikdə oturan insan, hansı insanımız iddiayı, istiqlaliyyət, iddiaya azərbaycançılıq eləyə-eləyə susmuş deyir, təşkilatları vurur deyir, özünün də əlindən bəq olur, bir pənabətlik iş gəlmirdi. Sizdən çox məmnunam bu vaxtı mənə vermək üçün, sağ olun, sayını bu alın. Mən də təşəkkür eləyirəm. Bağışlayın, birinci Xoydan alacaq, sonra Urmiyə qayıdacaq, biraz sürətləndirək. Vaxtımızdan da bir 10 dəqiqə əlavə duracaq, gec başladığımız üçün, hiç olmasa millətdən işləyək. Xoydan buyurun. Alo. Bəli, Xoydan buyurun. Alo, salam. Əhməd bəy, təzdən salam əz deyirəm, yorulmayasınız. Buyurun, xoş gördük. Əhməd bəy, bağışla, bayaqla əmsiz buyurdunuz, bax, bir deyil adamla danışır, mənə demək yaxşı da, bu bir dənə millətin umut yeridir. Bu millətin bir dənə umut yeridir. Alo, salam. Bəli, buyurun, buyurun. Televizyondan qulaq asmayın, eşidirik sizi, buyurun. Bu... Bəli. Bu millətin umut yeridir, qardaş. Burada danışır, bayaqca adam danışır. Bəziləri var gülərə, bəziləri var gülməyərə. Pis söz də demirlər siz bunların sözünü kəsəsiniz. İndi bu İngilistandan, Zəhran qardaşımızdan soğusun. 224 dəfə təşkilat sözünün də avvəl-axırı bir kəlmə sözüdür. Bir bunlar, bəziləri başlayırlar, tapbaca, şəxsi nağıl deyirlər. Qardaş, bu televiziyona milyonlar adam baxır. Gözləyir, oradan bir şeylə istənmək, xahiş edirəm.
bir meleci sağırış verin bizim dememiz yaxşı dəyər. Konkret qısa müxtəsər nəzərlərin desinlər, qutulsunlar. Sən Allah ol sələ versin. Bir də Əhməd bəy, bayaq o Ermənistan məsələsini dediniz. Ermənistan məsələsini iki məsələdə biz eləyə bildik. Düzdür, bizə baxmayıblar. Bir o tühlərin, o bizim o öyəy qardaşlarımızın. İndi onlara deyək ki, bir belə İrandan ötürsünüz, Avropa ilə tələb düşürsünüz, buradakı Azərbaycanlılar sarmışsınız. Düz də o vaxtdakı onlar lobiləri Fransa da işləyib sizi o qətiyamı rəsmiyyətdə qəbul edəndə bu ağa buradan gedir. Yəni sənə burada nə mənə göstərir. Bir bu, bir də bu Avropada olan cəmaətlərə, məsələn o Degol dedi ölkələrə almandır, fransızların özüdür filandır. İranla rabitəsi olanı təzyiq altında qərar verirlər. Baba Ermənistanın niyə təzyiq altında qərar vermirlər? Bunları bir eşitdə də deyil. Eşitdə də deyin, ağa, bəsən əgər indi o Amerikanın özündə o qədər lobisi var, Amerika bir belə İran istəyə sıxışdıra, ermənilərə o qədər imtiyaz verir, nə əcəb İranla bir belə bunların rabitəsi var. Bunu orada Türkiyədə də lazım olan adınlar cümlə Heydərbaş, şiədir, ağadır, profesordur, onlara çatdırır. Çox sözlər var, məndən bu qədər xaiş eləm sənlə. Burada sizə Allah ortala versin. O bir məsələdən kənara çıxanları sonraya saxlayın, şəxsi danışdırma. Oldu, çox təşəkkür edirəm. Hər halda millət insan fikrini deməlidir. Mən, yəni, Firidun bəy də öz fikrini dedi, siz də fikrinizi dediniz. Hər hal öz fikrini deyir, çox da sağ olun. Urmiyədən eşidirik sizi, nümrə 2. Buyurun lütfən. Urmiyədən. Salam Əhməd bəy, yorumlayırsınız. Xoş gördük sizi, buyurun. Yaxşıdır, mən Siyamək yəni. Xoş gördük Siyamək bəy, buyurun. Əhməd bəy, mən xoş gördüm. Mən sizdən bir, iki dənə sualım var, fəqət sizdən bunu soruşuram. Bəli. Ki, olursa bir balaca tozi. Bir əvvəli ki, məsələn, bəzi bu soydaşlar, bu, hər kim ki, əli təmas tuturu, bu unvanı ki, sabit elə biz ayrıyaq, codayaq İrandan, bizi deyirik ki, bizim dilimiz, bizim danışmağımız türküdür. Mənim bir sualım var ki, ağa, türkü danışmaq ya ayrı dil, bir nişanə milliyyət hesab olunur. Ələn Afrika-yı cünubidə mərdim ingilisi danışırlar. Siz kim dedi ki, bir dəqiqə, bir dəqiqə, yox da bir dəqiqə. Bilirsiniz, indi düzdür, Azad Televizyon, siz bir gün Urmiyədəsiniz, bir gün Xalxaldasınız, bir gün Tehranda, son zamanlarda həmişə Urmiyədə. Amma kim dedi ki, fəqət dildən ötürü adam ayrılmalıdır? Bir millətin dili onun dərdinin biridir. Bizim iqtisadiyyatımızı, mən biraz əvvəl sual verdim sizə. Yəni millətə. Sualım nə dedim? Yox, məsələ dildən. Bizim torpağımızın adını dəyişdiriblər, hoviyyətimizi dəyişdirirlər, tariximizi təhrif eləyirlər, iqtisadiyyatımızı pozublar, millətimizi aparırlar Fars məntəqəsində kölə kimi işlədirlər, dilimizi də qadağan eləyiblər. Bən nə istəyəcək? Bir millət öz torpağının üstündə öz bayrağının altında yaşaya bilər. Bu millətin haqqıdır. Afrikaya niyə gedirsiniz? Biz Afrikadan söhbət açanda danışarız. Bu millətin haqqıdır, özü cədala. Yox, hələn bəzi vaxt ki, biz istək Türkiyə ilə bir olaq. Kim dedi ki, kim dedi? Bəzilər yox. Siz oradan bir nəfər. Yox, elə bir söz yoxdur. Elə bir söz deyəndə yoxdur. Özünüzdən. Azərbaycan moğa varmış, Türkiyə yox. Yox, axı kim dedi ki, Türkiyə ilə bir olacaq? Kim özünüzdən hoqqa niyə çıxardırsınız? Bəs kimi ilə istək müttəhid olaq? Niyə müttəhid olaq? Şimali Azərbaycandan biz bir millətik. Bəli, o gələcəkdə ola bilər. Azərbaycan moğa İranınmış. Biz onlarla bir olaq. Biz onlardan qismətimiz çoxdur Azərbaycan İran. Bəli. Azərbaycan ilə oradan xidməti çoxdur. Əvvəlki onlar gələrlər bizim xidmətliyə xidmət. Azərbaycan İran dediyin, bu Azərbaycan İran deyə bir şey yoxdur. Orada Azərbaycan var ancaq. İran qondarmadır. Azərbaycan İran xidməti, Azərbaycan İran xidməti həm Türkiyədən, həm Şimali Azərbaycandan, həm xidməti çoxdur, həm Mehdi təmaddunu çoxdur, həm fərhəngi xidməti çoxdur. Azərbaycan ki İranlaymış, indi o. Onlardan həmə qidməti çox, həmə fərhəng təmətdünü. Dur bu mən. Ələn biz gəldik İrandan ayrıldıq. Kim bizə nəf verəcək? Kim bizə qaz verəcək? Ərəblər ki verməzlər. İqtisadı nə verəcək? Sizə indi nəfti hardan verirlər? Bizə Xuzistandan. Xuzistandan nəfti pul müftə verirlər. Ya xala xətrin qalmasın, pul, pulan pul, verirlər. Pulan verirlər, pulan pul, verirlər. Sən o pulu ilə hər yerdən ala bilirsin. Nəft olmayan dünyada yox. Nəft olmayan millətlər acından ölür. Pulu ilə verir, pulu ilə dalır da. Bunun nə minnəti var? Boş verin, dünyalıqdakı mövzudan danışın lütfən. Mən hövsələli adamam. Amma da belə də şorun çıxardın. Bir günləri biz ayrı mövzu qoymuşuq. Siz gəlib Baba Kərəm nağlı danışırsınız. Bizim mövzumuz budur. Təşkilatlar haqqında fikriniz nədir? Təşkilatçılıq haqqında fikriniz nədir? Ağayı Əbhəri Urumiyəvi, belə deyək də. İkinci, Milli Məclisin seçkiləri gəlir. Biz bunlardan danışanda siz istiqlaldan danışırsınız. Siz istiqlaldan, biz istiqlaldan danışırsınız, siz ayrı məsələ danışırsınız. Söhbət burada ayrı
Biz sual qoymuşuq. Mövzu haqqında fikrinizi deyin. Bir də nəysə, boş verin. Keçdik Urmiya nömrə 3, sonra Urmiya nömrə 4-ə. Buyurun lütfən. Urmiya nömrə 3. Alo. Buyurun lütfən. Alo, yorulmayasın. Xoş gördük sizi, buyurun lütfən. Əhməd bəy, bu adam ki, indi danışırdı Urmiyalıyam. Mən də Urmiyalıyam. Bunun da ləhzəsi bəllidir ki, Urmiyalı. Yox, Urmiyalı deyil, hər tərəfindən. Bilirim. Hər seyri belə təxribat yaradır. Siz gəyib buna izin verməyəsiniz. Yox, danışın. Bizim burada ürəyimiz qan olur. Bu köp, bu köpəy oğlu. Yox, yox, aman. Kanal İran Ariyayda, İran Ariyayda bir dənə satqın Türk oranın müdürisi belə danışırdı. Alo. Bəli, mən sizdən xahiş eləyim ki, Belə danışdı, sözün bu deyim. Deydi, bu deydi, bu deydi ki, a, üz istəyirəm, üz istəyirəm, qoyun mən sözümü deyim siz Allah. Amma yaman demeyin. Yaman belədir, bu. Onu tohum edin. Yaman demirəm, üz istəyirəm, üz istəyirəm, üz istəyirəm, mən tamam. Üz istəyirəm. Baxın, oldu. Dünən o adam, o adam deydi ki, hər kəsin dili olsa qərar da ayrıla. O da deyirik, o da qədirdi, deyirdi, Afrikada belə danışırlar, belə elirlər, ingilis danışırlar, belə Afrikalılara, gəyə ayrılalar. Eyni onun sözlərin deyir, axı mən kim, siz bil Allah izin verməyəm bu köpəy oluyor. Yaxşı da bak, bak siz deyir sözlü istəyirin bir də qadif yaman deyir. Olmaz o, lütfən də lütfən. Yəni sözlü deyin də o da sözünü dedi getdi. Adamın qanı tərsi içdi, bu Urmiyalı da həq yerdir. Bilirəm, Urmiyalı deyil, əbhər tərəfindən bir məhsəs. Urmiyalıyam, axı, vallah, billah, bu insaf deyil, bunlara izin verməyin, siz Allah. Oldu, oldu, tamam. Mən istəmirəm söhüşləyəm, amma dünənlərim, sən bir dənə İran, sən şahsısan. Vallah, billah, sən şahsısan. Baxsan o İran Ariyaya, mən də baxıram. Millət, siz də baxın, görün nələr deyirlər bunlar. Bizim tariximizi, bütün varlığımızı çevirirlər. Bunlar belə işlər görürlər. Dünən bu baxır, dünən bir, büyüyün ki, onları zəbt, soğut olma. Özündən bizzat ürət. Böyük adam ol, fikir ilə söylə. Bugünkü mövzu haqqında fikir nədir? Dünən zəbti soğut el alasan, zəbti soğut olasan, onun dediğin büyün gətirəsən, təxribat yaradasan. Tamam da. Biz öz işimizdəyik. Siz büyünkü mövzu haqqında fikiriz var, bugünkü mövzular haqqında sözlü deyin, ona əhəmiyyət verməyin. Təşkilatdan malıyıq. Mən üz istəyirəm ki, o mənə O işi vacib elədi ki, ona cavab verəm. Çox üz istəyirəm. Siz deyirsiniz, təşkilatlanmalıyıq. Siz dediğiniz sözlərinin ölüncə arxasındayım, Əhməd bəy. Sağ olun, çox təşəkkür edirəm. Təşkilatlanmalıyıq. Və səlam qutuldu ki. Təşəkkür edirəm. Sağ olun, təşəkkürlər. Biz keçirik Urmiyadan nömrə 4-ə. Urmiyadan nömrə 4, buyurun lütfən. Bəli, buyurun. Alo. Xoş gördük sizi. Salam, Əhməd bəy. Salamlar, xoş gördük. Görün müyəsiniz? Sağ olun. Alo. Bəli. Alo. Səsi çox yaxşı gəlir, buyurun lütfən. Əhməd bəy, bu şəxsiyyə deyəsiniz, mən istəmirəm, özü də tikaflıdır, tanıram bilərsin. Deyin, Afrikada Afrikalı düz öz adamlığını sabit elədi. Fakt sənə bu adam gözündə baxmır. Əvvəlcə bu adamlığını sabit eləyən sonra. Ondan sonra təşkilatlanmaq haqqında bunu demək istəyirəm. Təşkilatlarımız çox zəifdir. Əlbəttə, bahis özləridir. Niyə üçün moqiyyəşinəs dərdir, öz zamanlarını tanımırlar. Gərək ki, bunu bilərlər. Hər olay iki günəyində çıxır, indi təzahürat olayı müxtəlif etirəcək. Milli fəallar heç biri demir, mən cəmatçıyam, ya cəmatçıyam, ya sağçıyam, solçıyam. Bəli. Baxın, hansı indiyə kimi deyirsin, mən solçıyam, ya sağçıyam. Təzahürətdə, ya tutulanda, ya hər olay ki, babaya gəlir, siz 57 nəfə vurmayədiniz o gün başlıq izindən, 26 izindən kəsilir. Hansının ayrıqlı? Doğru tez ayrıq. Biz niyə gözümüz ayrıq? Aydındır, aydındır. Təşəkkür edirəm. Buyurun. Və indi siz bu gün sözlərin çoxu təşkilatlarına geçdi. Belə təşkilatların intizar edən çoxalıb, mənfi vaxt çoxalıb. Əgər siz dünən saatlərə diqqət versəyiniz, görərdik, konfuslar təbliğatından Millət Sazmanı Cəhəb Manan İslaniyə liyaqət nişanı verir, müdəalı verir. Mən olar ki, təşkilatlarına intizar edirlər, soruşuram. Manan İslaniyə ki, hətmən tanırsınız. Bəli, karikaturist. Bunun eşitləri niyə yerə girməz? Niyə Millət Sazmanı intiqad eləməz? Niyə Millət Sazmanı deməz? Bana listəmə bir təhlə, bir əməllədir. Əgər midal verilsin, gəlin onun rəhbərinə, liderinə, Xamineyi, Rıza Şahə, Əhməd İncədə ki, istanədən də bətə edilmə nizət pərəsi olur, idil ləvət cazəsi verir. Bir də Feridun Bəyə kimcəsini vermişlər, sizin deyəm, əlbəttə tərəfdarlıq eləmir Turan bəydən. Hər sazmanın, hər təşkilatın yəni vahidi sansuru olur. Qərar gələr, gələr, umumda deyək ki, biz həndimdən Türkiyə işəyək.
Təhzətdə gələk yüzünü qala. Bəl, çox təşəkkürlər. Bir də ki, o şansləm böyük, Huşan... Əmir Əhmədi. Əmir Əhmədi. Əmir Əhmədin o isaratından istəyirəm. Demindir, bunlar özlər kəmal rəftərlər. Görürsünüz, xaricdən gəlib də bu İran... İranlar şovinistlərə xat verir, yol verir, iz göstərir. Deyəcə, biz milli barış yaradaq. Deyə, bu, nə bu, iki vahid ki, deyiblər Azəri dilində böyük yolu özləri, malum mənə mənədir, Azərsı təhsil eləyəsiniz, bu, onun izləridir ki, bıraxıb, onun yolu ki, göstərir. Yoxsa, intiqabat elə bir məsələ deyil. Bunu özlər bilirlər, dağılmaqdadırlar. Əmir Huşan, Huşan Əmir Əhmədi nə ki, yaxsı tanıdır. 33 ildir mallalar onun sayəsində İranı ələ getiriblər. Demək olar, o İranı bir dənə dəllar kimindir. İranı idarə verib olaraq. Və İrandan da kəsi tökü olan boğazını. Mən təşəkkür eləyirəm. Çox sağ olun. Mən artıq vaxtınızı almayayım. Bir dənə, Əhməd bəy, o günlə sayısı yazmışdı. 305 dənə xeşli tələ, kətiş Ətəbat, aliyyat, yəni əlava veriblər. Bəyəxlam ki, siz buyurudur Azərbaycana, onu da istəyirəm əlavə eləyəsiniz ki, hər əsi 100 milyonluq ərzışı var. Ya Behdaşda, o dünlə baxsaq, 3000 milyard tümən genə oğurluq olub. O oğurluqlar da qutar bezmişik, onunla da. O qədər oğurluq, elə hər gün oğurluq eləyirlər. Təşəkkür edirəm telefonunuzdan, gələcəkdə yenə sizdən işləyəcək. St. Petersburg'dan bir telefonumuz var. Sonra iki telefon daha qəbul edəcək, sonra bağlamağa məcburuq. Buyurun lütfən. Hörmətli Əhməd bəy, St. Petersburg'dan Rəşad bəy sizi narahat edən. Xoş gördük sizə. Əhməd bəy, düzdür, mən bir balaca gec qoşuldum proqramınıza. Mən bildiyimə görə bu təşkilatçılıq haqqında, təşkilatların fəaliyyəti haqqında sizin bugünkü verilişiniz. Çox gözəl mövzuya toxunmuşsunuz. Təşkilatların fəaliyyəti, təşkilatlar haqqında. Mən bir onu deyərdim ki, biz Qüzey Azərbaycan, Güney Azərbaycan təşkilatlarının vahid bir təşkilatını yaratsaq, vahid bir təşkilatda birləşsək, bütün dünya Azərbaycanlarını vahid bir təşkilatda birləşsək, çox yaxşı olardı. Doğru, bəli. Var, elə bir təşkilat var. Bütün Azərbaycan Birliyi Elçi Bəy zamanı yaranıbdır. Onu biraz gücləndirmək də yapı-yaxşı olar. Bəli, bəli. Yəni, fəaliyyətlər gücləndirilməlidir. Bəli. Bu təşkilatlar, bilirsiniz, həddindən artıq təşkilatlarımız çoxdur. Fəaliyyətləri də olanları da var, olmayanlar da var. Amma tam aylıqda hər birinin fəaliyyəti daha da çox nəzərə çarpır. İkincidən mən onu deyərdim ki, bu təşkilatlar haqqında. Bilirsiniz, hər bir təşkilat yaradılır və təşkilatın yüzlərlə, məsələn, minlərlə üzvü olur. Ancaq bu təşkilatlar tam öz içində olan üzvləri ilə yox, təşkilatın proqramları, təşkilatın qarşıya qoyduğu məramlar, təşkilatın məqsədləri məhz əhaliyə çatdırılmalıdır, insanlara çatdırılmalıdır. Və ikinci də ki, biz bir diaspor fəaliyyətindən, diaspor fəaliyyətindən də başqa qayıdıb lobbiçilik fəaliyyətimizi artıq etməliyik. Məsələn, Avropada yaşayan, Amerikada yaşayan, Rusiyada yaşayan, Quzeyli, Güneyli Azərbaycan türkləri biz özümüzün, millətimizi tanıtmalıyıq, adət-ənələrimizi tanıtmalıyıq, başımıza gələn bu müsibətləri tanıtmalıyıq dünyaya. Bilirsiniz, bunların hamısının lobbiçiliyində, bugün erməni lobbisi görün necə işləyir, görün Fransa kimi Avropada mədəniyyətdən danışan bir dövlətdə bunlar görün nələrə nail olmasıdır ki, halbuki 20-ci əsrdə belə bir hadisə olmamışdır ki, insan haradasa 100 il bundan qabaq olmuş bir hadisəni inkar edərsə, bu cinayət işinə cəlb olunur, bu türməyə salınır. Yəni, bunlar hamısı erməni lobbisinin fəaliyyətidir. Və bizim təşkilatların heç bir fəsinə, terrorçuluqla məqsədimiz yoxdur. Biz güneydə yaşayan, quzeydə yaşayan insanların dediyimiz biz odur ki, bu insanlar, 35 milyon insanı ən çox bizim narahat edən odur ki, bu insanlar öz dilində danışmalıdır, öz ana dilində danışmalıdır, öz evində neçədə danışır, həmin dildə danışmalıdır. Və yəni bir millət kimi bizim pis niyyətli heç bir fikirlərimiz və heç bir təşkilatlarımızın da heç bir fikirləri yoxdur. Ancaq yenə deyirəm, bütün hər şey güc birlikdədir, bir olmalıyıq, bir bayraq altında bu təşkilatların fəaliyyət göstərməli. İçində bir baraca, bir dəqiqəlik və əxsən gedən o insana münasibətin bildir sözümü qısaca demək istərdim ki, siz narahat olmayın.
Bilirəm ki, Azərbaycan türkü deyildi ora zəngəliyən. Azərbaycan türkü olsa da yəqin ki, Farsa xidmət edən hansısa rəislərdən biridir. Bu, bilirsiniz, çox günüş bir söz çıxdı, işlətdi ki, biz nefti hardan alacaq, qazı hardan alacaq. Bilirsiniz, insan ki, öz vətən, insanın, bilirsiniz, bugün neftdən qazı düşünür, ancaq o öz dilini, öz tarixini, öz keçmişini düşünmür. Mən bilirəm ki, bu, mən ona da deyərdim ki, siz neftdən, qazdan narahat olmayın. Quzey Azərbaycanda neft qaz çoxdur. Biz Avropaya verdik və qardaşlarımızla o nefti, o qazı bölməyə həmişə hazırıq. Dəstinizə görə çox sağ olun. Çox təşəkkür edirəm mən də. Bir son telefonumuzu qəbul edirik Təbrizdən, sonra da qutaracaq. Təbrizdən buyurun lütfən. Yorumiyyatdan. Çox sağ olun. Axşamın xeyri olsun. Hər vaxt xeyri olsun. Əhməd bəy, o təşkilatlanma mövzusunda istəyirdim, danışam sizinlə. Bəli. Kulli İrandaşı o bilir millətlər, məxsus Bələçdir, Kürtdir, Giləçidir, Fasdir, hətta Kürküdir. Hamısı təşkilatlanmalıdırlar. Hətta Faslar özlərdir, öz işlərində narazıdırlar bunların hamısına. Bəli. Onlar özlərinə də ırkıtılıq eləyirlər, öz-özlərinə də. Dərəcə yeş, dərəcə doğ, dərəcə seyirlər. Ayrılırlar, tamam adamların, Əfqanlara gördükləri müamiləni, insanlara görmürlər. Bizlərin özümüzlə, mənim özümün başıma Tehranın metrosunda bir oyun gəldi ki, Allah şahidlə, hər kəsə deyəndə özün nifrəti gəldi bunlardan. Mən özüm danışırdım, özəm oğlumla metroda durmuşduq, üçümüz danışırdıq. Bir nəfər də bizim dalımızdan telefonda düz kürəyimizdə durmuşdu, telefonla danışırdı, Fasla danışırdı. O bir telefonun dalındakı adama deyirdi ki, mən ki, Bahat Torki əxnimizlə, Bazabını Adəm əxnimizlə. O zaman ki, gördə biz türkü danışırıq. O qeyddə olur bəxudilər. Yəni, siz adam dəyirsiniz. Siz adam hesabında dəyirsiniz, bizə deyirdi. Bəli. Mən qeyddim onunla dərcil olam, o qoy, əmə oğlum qoymaz. Dedi, bunlar burada sökülüb bizi vurarlar. Abrımızla gedər, özünə hər cürədə söhüş deyərlər. Çoxluqdurlar. Bəli, onlar gələndə bizim Təbrizə ya bizim torpaqlarımıza biz nə onlara bir söhüş deyirik, nə tohum edirik, deyirik qonağımızdır. Amma onlar biz heç insan gözündə, adam gözündə, nə təhvizi, heç ərəbi deyək adam gözündə görmürlər ki, o birisi heç bəlusu da, bəlusları gördükləri müamiləni heç görürsünüz, heç demək lazım. Ərəblərə, ya kütlərə, Kürdistana gitsin görürsən nə var, heç yox. Elə bizim özümüzün, Təbrizin, tamam şəhərlərimiz, elə hamısından dalıdır. Bunlar özləri, öz işlərində tamam insanlara, ırqıtılıq eləyirlər. Bunların nəzərində sifah olmasın, bəsizdə olsun, heç adam dəyirsən. Səsim gəlir, Əhməd bəy? Gəlir, gəlir, buyurun, buyurun, gəlir. Biləxərə güzəşdən, öz fikrimi söyləmək istəyirdim ki, yəni gələk özümüz hamımız bir olaq, təşkilat damlalı olaq ki, ta bunlarda, bunların qarşısında dura bilək. Bir əldən səs çıxmaz, gələk hamımız bir olaq, elə necə ki, necə seyri bağır, birləşdik. Bunlar hamısı qoxdu çəsilikənlər, yenə birləşəcək. Allahın köməkliyi ilə yenə birləşəcək, öz haqqımızı alacaq. Sağ olun, çox təşəkkür edirəm. Fikrinizdən, Təbrizdən zəng elədiniz. Əziz həmvətənlərimiz, verilişimizin biz gec, yəni biraz yubandığımız üçün sağ olun. Verilişimizi gecikdirdiyimiz üçün biz onun kapanışını da bir 15 dəqiqə yubatdıq ki, düz heç olmasa bir saat, bəli, indi bir saat həmvətənlərimizdən telefon qəbul edə bildik. Gələcək verilişlərimizdə yenə də telefon daha çox qəbul eləməyə çalışacaq. Sabahın verilişi, səşənbə günü, yəni salı gününün verilişi Sayın Cavad bəy İsmail bəyli ilə olacaq. Nədən istiqlal? Mövzuda nədən istiqlal? İstiqlal partiyasının sözçüsü Sayın Salih Peyldirim Cavad bəyli olacaq. Sabahın verilişi nə qədər sizlərdən ayrılırıq. Bizim demək bu tipli mövzularımız gələcəkdə davam edəcək. Özəlliklə Milli Məclisin təyinatı üçün ən azı bir 3-4 dənə proqramımız olacaq bizim. Bugün mən sadəcə diqqət eləsəz bu haqda çox özümdə danışmadım. Bugün ancaq millətin fikrini öyrənmək istəyirdik. Görünür, millətin içində indiyəcən bir nəfər seçkilərin və ya bu intixabatın fəal olmasının tərəfdarı deyil. İntixabatda iştirak eləməyin tərəfdarı deyil. Yəni, bura qədər biz deyirik. Təşkilatlarımızdan da işləyəcəyik və şəxsiyyətlərimizdən də işləyəcəyik. Mövzu da qoyacaq, bu haqda danışacaq. Cümə gününün verilişini də mən indən elan eləmək istərdim ki, Cümə günü Sayın Doktor Əlirzə Əskərzadə bizimlə olacaq. Doktor Əlirzə Əskərzadə Toronto Universitetinin
York Üniversitesi'nin Toronto'da profesörüdür. Azerbaycançılıq və milli vətən və milli mübarizə haqqında söhbətimiz olacaq. Doktor Əsgərzadə ilə indidən hamınızı həmin verilişə dəvət edirik. Bizimlə olduğunuz üçün sağ olun, salamat qalın, günah sizə evinə qalın lütfən.